Avropada gündəm dəyişdi. Bugün hər kəsin dilində bir ad var. Qarabağ. Azərbaycanın fəxri Qurban Qurbanovun komandası Bakıda göstərdiyi oyunla bütün futbol dünyasını heyrətə saldı. Çempionlar Liqasının əsas mərhələsinin 4-cü turunda Qarabağ doğma meydanda İngiltərənin nəhəng klubu Chelsea-ni qəbul etdi. Oyunun əvvəlində zadəganlar üstünlüyü ələ aldı və erkən qolla hesabı açdı. Bir çoxları düşündü ki, bu Qarabağ üçün çətin olacaq. Amma elə olmadı. Çünki bu komanda sadəcə futbol oynamır, döyüşür, inanır, ruhla oynayır. İlk hissənin sonuna qədər Qurban Qurbanovun komandası təkcə oyuna nəzarəti ələ almadı, həm də möhtəşəm şəkildə hesabı bərabərləşdirdi. Bu anda Bakıdakı stadion alovlandı. Minlərlə azərkeş ayağa qalxmışdı. Sanki hamı bir nəfər kimi bağırırdı. Qarabağ, Qarabağ. Və az sonra inanılmaz an yaşandı. Qarabağ önə keçdi. Skorboard da 2-1. Avropanın bütün futbol portalları bu xəbəri eyni başlıqlarla paylaşdı. Qarabağ Chelsea-ni şoka saldı. İkinci hissədə isə Chelsea vəziyyəti xilas etməyə çalışdı, nəticədə bərabərlik qolu gəldi. Amma bu heç nəyi dəyişmədi. Çünki bu oyun bir xal üçün deyil, hörmət və tanınma üçün oynanmışdı. Nəticə 2-2 olsa da Qarabağ qalib kimi meydanı tərk etdi. Artıq İtaliya mediası bu nəticəni ciddi analiz edir. Çünki növbəti turda Qarabağ səfərdə Napoli ilə qarşılaşacaq. Calcio Napoli 2, Tutto Sport və Gazzetta dello Sport kimi nüfuzlu nəşrlər yazır, Bakıda qeydə alınan nəticə Napoli üçün siqnaldır. Qarabağ rahat rəqib deyil, bu komanda təhlükəlidir. Onlar əlavə edirlər ki, Qarabağ qol buraxdıqdan sonra müdafiəyə çəkilmədi, əksinə hücum etdi, yüksək pressing tətbiq etdi, Chelsea-ni səhvlərə məcbur etdi və sübut etdi ki, Avropanın nəhəngləri ilə eyni səviyyədə oynaya bilir. İtaliyalı futbol ekspertlərdən biri isə belə yazıb. Bu komanda bir sistem deyil, bir ruhdur. Qurban Qurbanov futbolçularına sadəcə oyun yox, inam aşıladı. Bu sözlər təsadüfi deyil, çünki Qarabağ illərdir ki, Avropa səhnəsində Azərbaycan adını ləyaqətlə təmsil edir. Onların hər bir oyunu yalnız bir futbol qarşılaşması deyil, bir mübarizə, bir mesajdır. İndi isə baxışlar 25 noyabra yönəlib. O gün Qarabağ Neapol səfərində Napoliyə qarşı oynayacaq. Bu qarşılaşma bəlkə də qrupun taleyini müəyyən edəcək. İtaliyada artıq gərginlik hiss olunur. Napoli azərkeşləri sosial şəbəkələrdə yazırlar, bu Qarabağ fərqlidir, bu komandaya qarşı ehtiyatlı olmaq lazımdır. Hətta bəzi İtaliya analitikləri etiraf edir, əgər Qarabağ Bakıda Chelsea-ni dayandırıbsa, Neapolda da hər şeyi edə bilər. Bu sözlər Azərbaycan futbolu üçün qürur vericidir. İllərlə kənardan baxılan, zəif rəqib kimi qəbul edilən bir komanda indi Avropanın nəhənglərinə qorxu yaşadır. Qarabağ artıq tarix yazıb. Amma bu tarix hələ bitməyib. O davam edir. 25 noyabrda Neapolda hamının gözü bir komandada olacaq. Bəlkə də yeni bir səhifə açılacaq. Qarabağın Avropa dastanının növbəti bölümü. Bəs sən necə düşünürsən? Qarabağ İtaliyada da möcüzə yarada biləcəkmi? Fikrini şərhlərdə yaz, biz də səni dinləyək. Qarabağın Avropadakı hər addımını bizimlə birlikdə izləmək istəyirsənsə, videonu bəyən, paylaş və kanala abunə ol. Çünki növbəti möcüzə çox uzaqda deyil.